Onun planeti tərk etməsi və səyahəti haqqında mən hər gün nəsə öyrənirdim. O bu barədə az danışırdı. Hər şey tədricən baş verirdi. Təsadüfi sorğu-sual nəticəsində. Bax, beləcə üçüncü gün Baobab dramını da bu yolla öyrəndim. Bu dəfə də söhbət yenə qoyundan gedəndə, balaca şahsadə qəfildən ciddi bir şübhəsi olan adam kimi məndən soruşdu. Qoyunlar doğrudanmı çol-kos yeyir? Bəli, düzdür. Ah, mən çox şadam. Başa düşmədim ki, qoyunların çol-kos yeməsi nə üçün bu qədər əhəmiyyətli bir hadisə hesab olunur. Balaca şahsadə əlavə etdim. Deməli, onlar baobabları da yeyirlər. Eləmi? Balaca şahsadəni başa saldım ki, baobablar çol-kos deyil ki, qoyunlar onu yesin. Onlar kilsədən də hündür ağacdırlar. O, böyük bir fil sürüsü gətirsə də bir baobab ağacını yeyib qurtara bilməz. Fil sürüsü fikri balaca şahzadəni güldürdü. O dedi, onda filləri bir-birinin üstünə mindirmək lazım gələrdi. Sonra ağıl və məntiqlə əlavə etdi. Baobab ağacları bu həddə böyüyə-böyüyə gəlib çatırlar. Təbii ki, əvvəlcə onlar balaca olur. Düz deyirsən, amma nə üçün sən istəyirsən ki, qoyunların balaca baobabları yesin? O cavab verdi. Bəs necə? Sanki söhbət ən adi, hamıya məlum olan bir həqiqətdən gedirdi. Bu məsələni mən özüm başa düşmək üçün xeyli fikirləşməli oldum. Doğrudan da balaca şəhzadənin planetində, başqa planetlərdə olduğu kimi həm faydalı, həm də zərərli otlar bitirdi. Yaxşı toxumdan nəticə itibarilə yaxşı ot, pis toxumdan pis ot yetişir. Amma toxumlar gözlə görünmür. Onlar torpağı başına çəkib, yerin dərinliklərində mürcüləyirlər. Bu mürcü onlardan birinin qəribə tərzdə oyanmasına qədər davam edir. Sonra zoğ atır. Qəddini düzəldir. Əvvəlcə zərərsiz görünən, utana-utana heyrətamiz dərəcədə gözəl, zərif və balaca göy zoğ günəşə tərəf boylanır. Söhbət turpun və ya gülün zoğundan gedərsə, onda qoyunlar necə istəyirlərsə elə də böyüsünlər. Amma söhbət ziyanlı bitkilərdən gedəndə, onları tanıyan kimi dərhal kökündən qoparıb atmaq lazımdır. Balaca şəhzadənin planetində də dəhşətli toxumlar vardı. Onlar baobab toxumlarıdır. Planetin torpağı bu toxumlarla doludur. Bir baobabı vaxtında tanımasan, sonra ondan yaxa qurtarmaq qeyri-mümkün olacaq. Bütün planeti başdan başa bürüyəcək. Öz kökləri ilə torpağı dəli deşik edəcək. Xüsusilə planet balacadırsa və baobablar orada çoxdursa, planeti məhv edə bilərlər. Bu intizam məsələsidir. Balaca şəhzadə kiçik bir fasilədən sonra mənə dedi. Səhər özünü qaydaya salandan sonra böyük qayğı keçliyi ilə planetini də qaydaya sal. Müntəzəm olaraq baobabları kökündən qoparıb atmağı özünüzə borc bilin. Körpə ikən baobablar qızıl gül çalına oxşayır. Onları fərqləndirən kimi ziyankarın kökünü dərhal kəsin. Bu darıxdırıcı iş olsa da çətin deyil, asan işdir. Bir gün balaca şəhzadə mənə məsləhət gördü ki, bir şəkil çəkim və baobab haqqında bu fikirləri uşaqların beyninə yeritmək mümkün olsun. Onları bir gün səyahətə çıxsalar, bu şəkil onların karına gəlir. Bəzən gördüyünüz işə fasilə verib, onu müvəqqəti dayandıra da bilərsiniz. Söhbət əgər baobablardan gedirsə, onları öz başına buraxmaq olmaz. Bu həmişə fəlakətdir. Mən bir planet tanıyıram. Orada bir tənbəl yaşayır. O, üç çol bitkiyə qarşı diqqətsiz olub. Onların hansının gül çolu, hansının baobab olmasına fikir verməyib. Balaca şahzadənin göstərişini nəzərə alaraq, mən həmin planetin şəklini çəkdim. Mən öyüd nəsihət verməyi sevmirəm. Amma baobab təhlükəsi insanlara o dərəcədə az məlumdur ki, bu və ya digər asteroiddə onun fəsadlarına düçar olmaq riski çox böyük olduğundan bu dəfə təmkinimi pozmalı oldum. Mən dedim, uşaqlar, baobablardan özünüzü gözləyin. Çox dostlarımı bu təhlükədən xəbərdar etmək istəyirdim. Elə bir təhlükə ki, onlar özləri də bilmədən onun lap yaxınlığından dəfələrlə ötüb keçmişlər. Bax elə buna görə mən bu şəkil üzərində bu qədər zəhmət çəkmişəm. Sərf etdiyim əməyə də heyfim gəlmir. Dostlarım da mənim kimi yanından sürtünə-sürtünə ötüb keçdikləri baobabı tanımayıblar. Belə bir dərs verməyin zəhmətinə dəyər. Bəlkə də siz bir-birinizdən soruşacaqsınız. Nə üçün bu kitabda baobablardan savayı başqa böyük şəkil yoxdur? Cavabı çox sadədir. Çalışmışam, amma nail ola bilməmişəm. Mən baobabları çəkəndə bunun çox vacib və təxirəsalınmazlığı fikri məni vəzifə gətirmişdir.